Sağ mühendisler. Her vaxtınız xeyir olsun. Keçən həftəki dərsimizi xatırladaq. Keçən dəfə biz PLC-lər barəsində bir giriş təqdim elədik. Həmin o giriş nədən ibarət idi? Biz təqdim etdiyimiz PLC və Huma makinenin interfeysimizi Fulltech şirkətinə məxsus və bu günləri də onun məhsullarına üstünlük veririk. İstədik biz də faydalanaq, istədik siz də faydalanasınız. Yəni, onun imkanları haqqında biraz məlumat verdik və onun setupları üzərində biz bir strategiya qurduq. Dedi ki, hamımız həmin setup'dan yüklənsin və həmin setup üzərində hamı bir yerdə başlayaq addımlamağa. Öncə nəzərinizə çatdırım ki, deməli biz qrup olaraq bir Dropbox açmışıq və bunu mühəndislər qrupunda paylaşmışıq ki, kim istəsə həmin setup bölmələrdən istifadə etsin. Deməli, həmin o setup bölməsi deməli nədən ibarət oldu? Setup bölməsi deməli qrupun papkasının adı mühəndislər qrupu adlandırdı və onun içində olan məlumatlar haqqında, yəni o setuplar, Excel-lər haqqında məlumat vermək istəyirəm, şəxslər haqqında məlumat vermək istəyirəm. Deməli, ümumiyyətlə, ya xəbəriniz olsun, istəyir Siemens olsun, istəyir Mitsubishi olsun, Delta olsun. Ümumiyyətlə, kompüterdə Java-dır, Framework-dür. Yəni, bunlar iki şeylər mütləq kompüterdə yenilənməlidir. Yəni, yeni olmalıdır ki, sizdə proqramı, deməli, hansısa bir proqramda yenilik eləyəndə, o proqramda yenilikdə sizdə heç bir sıxıntı yaşanmasın. Yəni, simulyasiya eləyəndə bir problemləri çıxmasın. Deməli, necə oldu? Birinci olacaq Java yeniləcək, JDK 17. Hansı ki, Dropbox-da bu paylaşılıb. Mən sizə onun linkini qrupa atmışam. Yenə də buradakı qrupa da atacam ki, uşaqlar faydalansın. İndiki çap bölməmizi atacaq Dropbox-dan ki, hamı o setup-dan istifadə eləsin. Deməli, açılsın. Mən bilə mühəndislər qrupunda burada mən bir yer atdım uşaqlara ki, yəni bizim Dropbox-dur. Tamam. Buradan atıram qrupumuza. Qrupda da kim varsa o Dropbox-dan girib. Bu səhv götürdü. Tamam. Bax, buradan götürdük. Bax, bu Dropbox-dan istifadə edəcəksiniz uşaqlar. Deməli, oradan setupları götürəcəksiniz. Bax, burada görsənir hamısı. Bir də sizlər üçün PLC-yə giriş üçün bir prezentasiya hazırladım. Dün keçən həftə düzdür, biraz vaxt aparan şey oldu, amma elədim ki, yəni faydalı olsun. Deməli, full text prezentasiyada kim PLC-dən istifadə edə bilmirsə, deməli, bax bu bölmədə
PLC'ni açırıq. Aslan kimi bu səhifə gəlir. Burada PLC növünü seçirik. Dəxli yoxdur. Yəni CPU 100R də seçə bilərsiniz. CPU 100 də seçə bilərsiniz. Sıkıntı yoxdur. İkinci də burada görsədir. İşarə eləmişəm. Sonra yeni səhifə açılır və məntiqi başlar yığmağa. Məntiqlər burada bit logiklər var. Yəni bit logiklər nəzərinizə çatdırım ki, yəni sıfır, yəni bir məntiqi üzərində qurulmuş elementlərdir. Yəni onlar həcmi bit olduğu üçün, yəni byte deyil, bitdir. Ona görə burada bit logik deyilir. O bit logiklərdə də NO-dur, NC-dir, yüksələn kontaktı, düşən kontaktı, pozitiv triggerlərdir, negatif triggerlərdir. Yəni bunlar da bu bölmədə resetdir, setdir və coil-lərdir. Onlar o bölmələrdir. Yəni o bölmələrdən istifadə edirsiniz. Proqramı başlayırsınız yığmağa. Məsələn, burada mən prezentasiya təqdim eləmişəm ki, məsələn, məntiq yığıldıqdan sonra təqlər yazılır. Məsələn, məntiqi qurduq. Adi hamının bildiyi start-stop dövriyyəsidir. Yığılandan sonra deməli təqlər yazılır, flətlər yazılır. Bitlər qoyuldu yerinə. Təqlər yazıldı. Təqlərdən sonra simulyasiya necə olur? Göstərilir. Ekranı görürsünüz də yəqin ki, doğrudur. Məhəmməd görürsün. Bəli, görürsən. Tamam. Deməli, mikrofon bağlı Məhəmməd. Deməli, başlayırıq simülasiyaya. Yükləmə edirik. Necə yükləmə olunur? Bunlar hamısı burada. Hamısı bir-bir çox açıq və aydın şəkildə izah olunur. Deməli, keçirik əsas məsələyə. Yəni, bu PLC-lər tamam. Bunlar haqqında yavaş-yavaş girişlər olacaq. Yəni, heç də tələsmirik. Tələsən yerimizdə yoxdur. Əsas odur ki, gündə bir şey öyrənməkdir, məqsəd odur. Demək, bildiyimiz kimi, hər hansı bir CPU-nu ümumiyyətlə Huma maşınının interfeysindən bir-birini bağlamaq üçün mütləq bizdə xəbərləşmə mütləqdir. O mütləq olan xəbərləşmə də günümüzdə ən çox istifadə olunan xəbərləşmə növü RX connection-lardır. RX-lər yəni bizim günümüzdə ən çox istifadə elədiyimiz RS 485, RS 232 portlardır. Hansı ki o portlarla biz həmişə məşğul oluruq, həmişə də qabağımıza çıxır. İnternetdə də açdığım kimi gördüyünüz bu kabellər həyatımızın bir parçasıdır. Bu sahədə işləyənlər üçün. Bunu açmaqda məqsədim nədir? İndi monitorda, videoda yəqin ki, məni də görürsünüz. Mən sadəcə sizə bir təqdimat eləmək istəyirəm. Əlimdə hal-hazırda iki dənə element var. Biri Huma makina interfeysdir, yəni monitordur, görüntülü. Burada grafik dizayndır. Burada biz bütün proseslərin, əməliyyat proseslərini burada yazırıq. Yəni hərəkət, görüntüləmə, tətikləmə, deməli məntiqi icra edib və saxlama və yaxud da bütün proseslərin analizatorunu burada izləmək olar. Məsələn, temperaturlar, təzyiqlər, nə bilim, rastodomerlər, yəni sayğaclar və digər saylar. Amma yəni bunun özü və bu da bizim əlimizdə məntiqləşə bilən bir elementdir, cihazdır. Deməli, bu PLC-miz, Programming Load Controller-miz mütləqdir ki, əgər hansı bir hərəkətdə çoxaltmalar, azaltmalar komandalarını vermək istəyirsinizsə, məsələn, timerin zamanını artırmaq, timerin zamanını azaltmaq, mütləq belə bir monitora bizim ehtiyacımız olacaq. Huma makina interface.
Her şey mi değil kısmı. Deməli burada mütləq bunları bir-birinə calamaq üçün, bir-birlərini bağlamaq üçün hər ikisinin özünün öz xüsusi interfeysi var, bir-birinə xəbərləşmə portu var. O xəbərləşmə portları da Ethernet üzərindən də ola bilər, RS bağlantı üzərindən də ola bilər. Və bu portlar yəni həyatımızda bizim gündəlikdə bizə nə kimi problemlər yaradır? Deməli, məsəl üçün servis zamanı hansısa bir PLC-yə yaxınlaşanda monitorun ümumiyyətlə xəbərləşməməsi üzərində yəni connect-in olmaması haqqında bir error verir. Biz mütləq müdaxilə etməmişdən qabaq birinci işimiz nədir? PLC ilə monitor arasında xəbərləşmə növünə baxmaq üçün mütləq hansısa bir PLC-nin data sheet-ini açmalıyıq. Hər hansı bir haşiminin monitorun data sheet-ini açmalıyıq və data sheet-i açdıqdan sonra biz bilirik ki, iki PLC arasında xəbərləşmə hansı növdür. Gündəlikdə ən çox istifadə olunan RS-485-dir. RS-485 ümumiyyətlə xəbərləşmə ən geniş yayılmış və belə deyək, gündəlikdə ən çox istifadə olunan və uzaq məsafəyə ötürülən xəbərləşmə bir protokoldur. Həmin protokolda, yəni bir CPU üzərindən 256 dənə xəbərləşmə protokolu ötürüb və qəbul etmək mümkündür. Nəzərdə çatdırın ki, RS-485 bir 1000 metrə qədər, 1200 və hətta 1200 metrə qədər xəbərləşmə ötürmə qabiliyyətinə malikdir. 5-7 volt arasında gərginliyə malikdir. Bildiyimiz flip-flop kimi, Morze əlifbası kimi bir siqnallardır. Bu xəbərləşmələr üzərində bir əlaqə yaradılır və özünün xüsusi bir bağlantı protokolu olur. O protokola görə monitorda mütləqdir ki, onu mütləq o adresi verməlisən ki, yəni biz hal-hazırda monitordan bir neçə PLC xəbərləşməsini cəmləyə bilirik. Və yaxud da bir PLC bir neçə avadanlıqla xəbərləşə bilər. Məsələn, həyatda təcrübəmizdən, yəni danışa bilərik ki, məsəl üçün Azərbaycanda da geniş yayılmış yəni PLC-lərdən də biri GMT-dir. GMT-nin monitorlarından biz həmişə layihələrdə necə istifadə eləmişik? Məsələn, bir monitor götürmüşük, bir neçə çiponu RS-485-dən vahid bir yerdə, yəni dövrəyə paralel qoşularaq xəbərləşmə eləmişik və hərəsinin öz səhifəsi olub, öz səhifələrindən də istədiyimiz məlumatları ötürmüşük, istədiyimiz məlumatları vermişik. RS-232 xəbərləşməsi sadəcə olaraq 12 volta qədər, yəni yüksək, belə deyək də, xəbərləşmə içərisində ən yüksək gərginliyə qiymətinə malik olan xəbərləşmə növüdür. Və o xəbərləşmələr yəni 5 metrdən artıq olmur. RS-232-lərin ən çox istifadə elədiyimiz, günümüzdə ən çox istifadə elədiyimiz xəbərləşmə yalnız CPU-dan yalnız monitora verə bilirik. Yəni buradan bura xəbərləşmə verə bilirik. Yəni amma RS-485 kimi elə də genişdir. Bax burada səhifə açmışam. Məsələn, səhifədə bir dənəsinə toxunaq və burada görsələr. Məsələn, burada bizim qabağımıza çıxdı Panasonic məsələn. Bu Panasonic'in görsüz pinlərin verib, komportunu verib və burada göstərir ki, RS-232, bax fikir verin burada. RS-232 pinləri 2, 3 və 5-dir. Yəni nəzərinizə çatdırım ki, RS-232 portları demək olar ki, əksəriyyət PLC-lərdə 2, 3, 5 olur.
Yani RS-235, RS-232'de üzr istəyirəm, 3 kablo bağlantısı olur. 3 kabel bağlantısı olur. Yani 3 kabel bağlantısında hemen otomatik olarak biz bilirik ki bu RS-232 birləşməsidir. Yalnız RS-485 birləşməsində götürək RS-485 birləşməsi açırıq bura. RS-485. Baxın, RS-485'de iki kabeldir. Yani iki kabelli birleşmeli. İki kabelli birleşmede RS-485'de düzü dövriye paralel olarak AB kabel üzerinden, yani plus ve minus kabel üzerinden bir neçə device qoşulabilir. Bir neçə yox, yani 256 dənə qoşulma ihtimalı var. Yani bu bağlantıları mütləq şəkildə bilməliyik və keçirik, məsəl üçün, bir dənə hər hansı bir X bir setup götürürük. Götürürük, məsəl üçün, Mitsubishi'nin hansısa bir proqramı. Bir dənə Mitsubishi proqramı açılır. Məsələn, burada biz hansısa bir piyesini dövriyə alsa, project dedik. Məsələn, seçirik FX2, FX1, FX2 ya 1NC, OK vururuz. Deməli, PLC parametre gəlirik. Bak, PLC parametrede bizde burada haberleşme için X1'da götürək bunu. Veyahut da ki gedirik bura. Burada xəbərləşməni seçirik. Baxırsınız, bak burada göstərir ki, hansı xəbərləşmə üzərində olacaq. Ya bunu götürmürük, ya bunu götürürük. Deməli, burada o getmir. Onda buradan başlayalım. Deməli, xəbərləşmə nömrəni seçirik. Bak burada görürsünüz, adreslər var. Datalar var. Stop bitler var, transmitter bit var. Biz burada mütləqdir ki, biz burada xəbərləşməni eləyiriksə, xəbərləşmə RS-485 üzərindən xəbərləşəcəksə, məsələn, RS-485 götürdük bunu, 7 bit qoyduq, even elədik, stop bit 1, qoyduq 19200. Yəni bunları verdik və ondan sonra endirək. Artıq bizim PLC-nin komportunun RS-485-ini aktiv edirik. Məsələn, götürürük, tutalım həmin PLC-ni məsələn Delta ilə xəbərləşmə eləmək istəyirik. Götürək buradan indi bir dənə Delta'nı. Bak, puan götürmürəm. Buradan işlediğimiz programlardan götürürəm. Götürürəm Delta'nı.
DopSurf'dür Delta'nın proqramı. Yəni ümumi proqramı belə deyək də, sizə bu təlimi ona görə keçirəm ki, qarışıq keçirəm ki, həyatda istədiyiniz istehsalat prosesində çox güman ki, Delta'lara, Mitsubishi'lərə, Siemens'lərə və digərlərinə rast gəlsiniz deyə proqramı elə bir izahla verəcəm ki, yəni siz gələcəkdə hansı bir PSD-lərə rast gələndə, yəni orada bir sorulu sual yaranmasın da, yəni bu necə olur, bu nətər edirlər deyib, yəni belə baxmayacaqsınız. Proqramı bir neçə dəfə açdıq. Ona görə belə bir şey. Məsələn, yığmışıq, tutalım. Sadə bir şey yığmışıq. Başlama zamanı, pres geri zamanı, mal yükleme zamanı veya da böyle. Ve bu monitorun haberleşmesini mutlak kurmak lazım. Bunun haberleşmesi communication settings. Gəlirik, COM 2 diyor. Siz burada COM 2'ni seçmişik. Bak fikir verin, burada PLC'nin markasını seçmişik. Mitsubishi'dir. FX3'dür. Ve burada RS görsünüz. Bak burada da RS485 seçmişik. Eyni şeyi mütləq bak burada da mütləq 7 bit, even, 2 bit. Mesela burada 2 bitdirsə, mesela burada biz 1 bit koymuşuz, o getmedi. Mütləq bunu 2 bit eləmək lazımdır. Bir de onun baud rate'i, o sürət speed'i mütləq eyni olmalıdır. 38400, məsəl üçün burada da 38400 seçmək məcburiyyətində. Yoxdursa burada əgər bu. Yəni 38400. 19200 qoysan, yəni xəbərləşmə baş tutmayacaq. Məsələn, elə piyasalar var ki, ancaq sürət xəbərləşməsi 38400 üzərində qurulur. Siz onu məsəl üçün başqa bir şey eləsəz, xəbərləşmə alınmayacaq. Yəni bu şeyləri mütləq fikir vermək lazımdır. Mütləq fikir vermək lazımdır və o şeylərə fikir vermədən, yəni atlanıb ki, mən proqramı yığacam, bu proqram işləyəcək, işləməyəcək. Həmçinin də gəlirik indi Fulltech-in özünə. Fulltech-in özündə bizim indi əlimizdə yeni model var. CPU1'dır. CPU1'dı görsəldim sizə. CPU1 modeldir. Fulltech'dir. Eynən gözəlik. Dizayna malikdir. Çox yığcam, kompakt. Bu PLC'nin özünün xəbərləşmə portu Ethernet üzərindəndir. Bir də RS485'i var. Biz deməli bu PLC ilə bu monitoru bir-birinə xəbərləşdirmək üçün bizim iki portumuz var. İki portun ikisində istəsək istifadə edə bilərik. Xəbərləşmə məsələlərində inşallah gələcəkdə çalışacağım bir günlük bir dənə praktik təşkil edeyim. Daimi iştirakçıları dəvət edib. Bu xəbərləşməni realda biz çalışarak bir yer götürərik Bakıda və yaxud da Sumqayıtda harda olur olsun, fərq etməz. Orada biz o xəbərləşməni gerçəkləşdirib və istədiyimiz hərəkəti orada canlandıra bilərik ki, həqiqətən də biz RS485 ilə xəbərləşməni qurduq və icra əmrimizi komandanı yerinə getirdik, irəli və geri. Deməli, keçək indi əsas məsələyə, bu proqram təminatına və proqram təminatında bir mühəndis kimi nələrə diqqət eləməliyik? Deməli, əziz mühəndislər, deməli, çalışın həmişə ön tədbirli olun. Yəni, bunu deməyimdə xüsusən nədir? Hər hansı bir makinanı proqramlaşdıranda ən öndə gedən məsələ insan təhlükəsizliyidir. Qəza və alarm səhifələridir ki, hansı ki bu səhifələr proqramdan öncə düşünülməlidir. Məsələn, bir mühərrik, bir makinanı işə
salmaq üçün bir proqram təyinatlayəndə məsəl üçün bu yaxınlarda baş vermiş hadisənin hamınız xəbəriniz var bu çörək zavodunda olan son hadisə. Məsələn, hamınız ora mütləqdir ki, ora bir dənə dediniz ki, falan sensor olsaydı bu hadisə baş verməzdi. Doğrudur. Hamının fikrində bir şey oldu. Orada falan bir şey olsaydı o hadisə baş verməzdi. Hamı onu irəli sürdü. Yəni hamının ağzından çıxan ilk kəlmə bu oldu. Bəli, o sistemdə baş verən səhvlik orada insan təhlükəsizliyi yəni önəmsəməmişdir. Yəni burada insan olduğu zamanda o makina məsələsini işə düşməməli idi və yaxud da ki o ləyən orada olmadığı halda o işə düşməməli idi. Bir prinsipi mütləqdir ki, o mütləq önə çəkilməli idi. Məsələn, mən öz həyatımda, öz praktikamda hər hansı bir makinanın prosesi yığanda mütləqdir ki, mən o şeyə fikir verirəm. Məsəl üçün, buxar qazanlarında hər hansı bir proqram yığanda orada mən ikili sistem yığıram. İkili sistem nədir? Buxar şişdiyi halda partlayır, bilirik. Partlayışı da bir böyük bir partlayışdır. Və onun olmaması üçün ikili sistem nədir? İkili təzyiq datçiki sistemi qurulur ki, biri işləmədiyi halda ikinci işləsin deyə belə bir ön tədbirli olur. Və yaxud da ki, təzyiqli olan yerlərdə qapaq açdığı zamanda təzyiq üzünə vurar, o qapaqlara qoyulan kilitlər təzyiqin olan məlumatı PLC-yə ötürülmək ki, burada həqiqətən təzyiq var, qapını açma, kilitlə deyə bir əmrini icra edirik və bu, bunu insan istəsə belə, yəni o açmayan. Mən proqramda nə qoymuşuq? Təzyiqi boşal, təzyiq sıfıra endikdən sonra qapını aç əmri vermişik. Yəni, o olduğu halda qapı açıla bilməz deyə bir komanda vermişik. Yəni, hər hansı bir proqramı işlədiyimiz zaman mütləq o proseslərə nəzarət edəcək. Deməli, proqram təminatında, yəni, məsəl üçün, indi bir dənə bir proqram açılır. Gedirik bir dənə proqramımızı açaq. Məsələn, CPU-vanı götürdük. Əlimizdə olan CPU budur. Məsələn, bir mühərrikin idarə etmə dövriyyəsini qurur. Bir mühərrikin idarə etmə dövriyyəsini qurduqda mühərriki mühafizə etmək üçün hansı şərtlər var? Hamınız PLC-yə qoşulan əksər mühəndislər çox güman ki, relə avtomatikanı çox gözəl bilir. Yəni, biz daha faz qoruma nədir soruşmayacaq. Termik relə nədir soruşmayacaq. Və birbaşa onun tətbiqinə keçəcəyik. Ən çox da istifadə edəcəyimiz indi bizim proqram ladder olacaq. Ladder üzərindən 0-1 məntiq üzərindən bir idarə etmə sistemi tətbiq edəcəyik bu günləri və onu simulyasiya edəcəyik və onu tam anlamağa çalışacaq. Və sonra sizə bir tapşırıq verəcəm. Gələn dərsdə o tapşırıqları sizdən alacağım. Bu tapşırıqları mütləq bir yerdə müzakirə edəcək və nəticəyə varacaq. Deməli, götürürük. Deməli, bildiyimiz kimi, öncədən sistem yığılanda, yəni biz mühəndisdə avtomatika şitini hazırlayanda, o yəni bir mühəndislərdən biri müraciət eləmiş ki, məlum, bu sxemi siz çəkib, sonra yığırsınız. Yəni, bizdə avtomatik olaraq bir layihəni götürəndə artıq
Layihə beyində canlandığı üçün bir çertör çəkməyə vaxtımız olmadı demişdim. Belə bir cavab vermişdim. Deməli, məsələ nədir? Məsələ açırıq bir dənə ana səhifə, mind bloku. Biz bilirik ki, mühərrikin qorunması üçün iki şərt əsas şərtdir. Bir, fazdan mühafizədir. İki, termikdir. Deməli, bizim öncədən, idarə etmədən öncə iki əsas nəzarət edəcəyimiz iki elementi ön tədbirli olacaq. Mən həmişə tələbələrimə, həmişə mühazirə eləyəndə həmişə nə demişdim? Öncə faz, öncə termik. Doğrudur, Məhəmməd? Həmişə ön tədbir, yəni öncədən o sistemləri yığmaq lazımdır. Sonra idarə etmə dövrəsini yığmaq daha doğrudur. Və yaxud da ki, başqa bir tətbiqlə ola bilər. Başqa məsələn tələbələrim var. Deyir ki, alarmları ayrı işləyib. Ayrı dili mühafizə edə bilərik. Ondan bütün idarə etməyə edə bilərik. Hər tətbiq, hər bir tələbənin özünün öz xüsusi yanaşmaları var. Mən standartlardan danışıram. Deməli, biz burada faz qorumanı bildik ki, faz qorumanın 3 fazın 3-ünün də tətbiqi zamanı, yəni qoşulduğu zaman 3 fazın 3-ü də olduğu zaman da NO nə olur? NO NC kontaktına bağlanır. Bir dənə NO bölməsi götürdük və həmən buna bir dənə ad qoyduq. İndi biz fikir versək, donanıma girsək burada. Biz burada donanımda görürük ki, bunun üstünə 2 dəfə tıklayırıq. Donanımda biz görürük ki, digital çıxışlar var, digital girişlər var. Bizim neçə dənə digital girişimiz var burada? Göstərir ki, sıfırla bərabər 4 dənə digital girişimiz var. Həmin bu 4 dənə digital girişi biz özümüz təyin edirik. Məsələn, gedirik simvollara. Deməli, simvollarda biz ne edirik? Başlayırıq burada bunları adlandırma. Məsələn, i 0.0 bir simvol yarattı. Həmin simvola gedirik bura. Bura görürük ki, həmin simvol bura düşdü artıq. Bu simvola dərhal ad veririk. Nə qoyuruq? Faz qoruma. Açıqlama da verə bilərsiniz burada. Yəni, istədiyiniz komenti yaza bilərsiniz ki, proqramı yığdıqda onu nə üçün qoymuşuz? Bir açıqlama komentləri yaza bilərsiniz. Gəlin proqrama, baxırıq, görürük. Baxırsınız burada, görürük, faz qoruma tuşu var. Yəni, siz bilirsiniz ki, bu laderin, bu normal açıq kontakt donanımın input i0.0'dan komanda gələcək. Yəni, faz qorumanın bir xəbərləşməsi gələcək. Gedirik ikinci əməliyyat. Nə demişdik? Termiklilə. Yəni, mühərrikin cərəyandan mühafizəsi. İstilik reləsini seçirik. Oda da biz həmişə nə istifadə edəmişik? NC. NC kontaktını qoyuruq. NC kontaktında da nə edirik? İnputların digərini istifadə edirik. Input 0.1 kontaktını qoyuruq və keçirik simvol bölməsində nə yazırıq? Yazırıq termik relə. Və biz bununla nə edirik? Artıq bildik ki, bizim PLC-mizdə iki mühafizə sistemi mövcuddur. Buna istəsəz ayrıca Q da qoya bilərsiniz. Buna qoya bilərsiniz. F, məsəl üçün. Allah Allah, mələk gəlir. Sən olanda, Asəf, səsi al. Narahat edir, gidmək bizi qalacaq. Deməli, götürürük. F məsəl üçün götürdük, 0.01 məntiqini götürdük, flat bir registri götürdük. Buna qoyduq, məsəl üçün, symbolda
Alarım. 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 Yani bildik ki bu bizim neyimizdir? Alarım kolumuzdur. Alarım çıxışımızdır. Götürürük bunu simülasiya edirik. Simülasiya edəndə baxırıq. Bak, dikkat edirsiniz, hələ heç nə yoxdur. Yəni alarımda da hələ ki. Faz qoruma gələndə 1 olacaq. Və fikir verdiniz, alarımımızda hərəkətlənmə başladı. Yəni bu o deməkdir ki, faz qoşulub, termik yerindədir. Yəni F qoşuludur. İndi sxemimizi davam edirik. Sxemimizin davamında nə edirik? Sxemimizin davamında götürürük həmin F00 alarm kontaktını. Qoyuruq önə. Bunu davamda eləyə bilərik buradan. Yəni bir sətirdə görürsüz 7 bit var. 1, 2, 3, 4, 5, 6, 7. Burada da həmçinin aşağıya da 7 bit gelir. Səhifəmiz yəni eninə 7, aşağı 7 bitlə sətirlənib. 7-ni də keçə bilərsiniz sağa, amma aşağıda artıq 7-yə çatanda artıq ikinci sətirə keçmək lazımdır. Buradan da davam edə bilərik. Sətirimiz geniş olmasın deyə, bizi çaşdırmasın deyə nə edirik? Düşürük aşağıda, həmin F0.0-ı endiririk aşağı sətirdə və davam edirik nəyi? Start stopu. Alarım deyəndə nəyə nəzərdə tuturuq? Fərid, alarım deyəndə götürürük ümumi olaraq faz qoruma ola bilər. Biz indi mühərikin üzərində qururuq da məsələmizi. Yəni mühərikin mühafizəsi nədir? İki şeydən əsaslı da. Faz qoruma, bir də termik relədən. Yəni cərəyan şiddəti mühərik yüklənən kimi dövriyyəni atsın. Yəni biz yuxarıda birinci sətirdə nə edirik? Alarım sətirini qurduq. Mən biz mühərikin bir dənə şeyindən danışırıq. İdarə etməsindən danışırıq. İndi gələcək məsələnin o həmin o çörək zavodda əslində o sxem necə olmalı idi, o sxemini burada quracağıq. Hələli mühəriki qura, ondan sonra o mühəriki necə blok eləmək olardı mövzusuna sual verəcəm və sualın üzərində harada burada əlavə eləyə bilərdik ki, o mühərik işə düşməsin deyə. Deməli, gəlirik alarım bölməsinə. Alarım bölməsində başlayırıq nə eləməyə? Mühərikin idarə etmə dövriyyəsini qurmağa. Start stop dövriyyəsi bildiyimiz. Gəlir NC stop dövriyyəmiz, NO-muz. Bir də bizim motorun mühərikin çıxışı. İ 0.2 götürdük. İ 0.3 götürdük. İ-lər inputlardır. Yəni fikriniz yayınmasın. Yəni PLC-nin inputları. Start-stop butonları hamısı gəlib hara qoşulacaq? Bax, bura qoşulacaq. İnput dövriyyəsi. Aydındır. Bax, burada input dövriyyəsi görsənir. İ-lər, görsünüz İ-ləri. Deməli, həmin İ dövriyyəsində onlar qoşulacaq. Deməli, verir. Aşağı birləşmə, bir də verir. Aşağı birləşmə. Bunu qoyuruq. Q 0.0. Bunu da qoyuruq. Q 0.0. Deməli, mühərikin idarə dövrəsi qurulub. İndi gedirik komentlərdə nə edirik? Yazmağa. İ 0.2 nə oldu? Stop deyilməmiz. Simvollarda yazırıq. Stop. Start. Və ana mühərik. Bu dəqiqə proqram start stopa və mühafizədən hamısı hazırdır. Sxem yığılır. Simulasiya edirik, yəni yükləyirik. Simulasiya edirik və
Bir dakika. Vay, biz burada enze niye götürmüşüz ki? Burada en o götürmeliymiş. Çok götürdük, vurdu, gitti, çok. Başarılı. Söndü, yandı. Deməli, baxın, bu bizim idarə etmə sxemimizdir. Bu bitləri yadda saxlayır, yəni bıyaqları nə vermişiksə yadında qalıb. Aydındır. Deməli, təsəvvür edin ki, idarə etmədir. Stop düyməsi qoşulub, start düyməsi var. Biz start veririk və stopu alırıq. Ana mühərrikimiz çalışdı. Doğrudur. Görürsünüz burada. Yəni yaşıl işıq verdi. Donanıma da girsək, burada görürsünüz Q0-da yaşıl işıq yanır. Q0 artıq yəni çıxış verib piyəsədə. Deməli, həmin vaxtı faz itir. Məsələn, faz itmə. Faz itdi. Bitən kimi gördünüz, dövriyə nə oldu? Dövriyə söndü. Gördünüz, Q0 nə oldu? Q0-mız söndü. Yəni bu o demək ki faz qorumadan getdi. Tutalım faz yerindədir. Yenə startı veririk. Starta getdi. Bu dəfə termik relədən. Termik reləmiz işə düşür. Atır dövriyəni. Atan kimi nə baş verir? Yəni alarm dövriyəsi hərəkətə keçir və ana mühərrikimizi nə edir? Mühafizə edir. Deməli, mühəndislər. Deməli, bu günləri biz bir mühafizə sistemi qurduq ana mühərrikdən. Və ana mühərrikdə nə elədik? Öncə ön tədbirdə nə elədik? Təhlükəsizlik məsələsini təşkil elədik. İndi sual olunur ki, məsələn, o hadisənin olmaması üçün nə etmək olardı? Sualını verirəm. Məsələn, mikrofonları aça bilərsiniz. Yəni, hansı bölmədə burada nə etmək olardı ki, o qazan, ləyən və yaxud da hər hansı bir şey bir yerində olmadığın halda mühərrik işə düşməməli və o hadisə baş verməməli. Ora bir mikro koymalı olurdu. Məsələn, hara? Stopdan qabaq ya sonra fərqi yoxdur düymədən. Bəli, stopdan öncə Limitsiz koymalı. Limit switch koymaq olardı, bəli. Məsələn, başqa soru nə koymaq olardı? Demək üçün siz stop düyməsini koymalı. Yani bastın, sus, bir tane getirdim bir dəfə. Doğru. Məsələn, gəldi, bastı sistemi. Hə, buyurun, təmizləyə bilərsiniz. Məsələn, elementlərdən biri onu koymaq olardı. Məsələn, əlavə Veya edin. mənim. Bəli. İndi pis var. Eğer kazan orada olmasa Bəli. iş Tamamıyla tamamlanmaz. doğrudur. İndüktiv sensör koymak olar müəyyən məsafədən görən. Məsələn, 30 santıdan görən indüktiv sensörlər də koymak olardı. Ki qazan yerində olmadığı halda. Yani ya təmir işim gelir ya təmizlik işim gelirsen bağlı sistemi saxlasın. Yəni bu məsələn bir şey yerində olmadığı halda. Evet, aha. Yəni belə deyim. Məsələn, burada sxemdə harda əlavə edirik? Məsələn, alarm bölməsində alarm bölməsində biz bir dənə tək əlavə eləyə bilərdik. Məsələn, kəsirik bunu Orada da. bura, atırıq bura. Və bura bir dənə sensor, Enzi. bir dənə ENC qoya bilərik. Və ya ENO da qoya bilərik. ENC də qoya bilərik. Baxır indi hansı şey Şimdi istifadə sensörün çıkışından aslında. edirik. Yani sensor götürdük. Məsələn, sensorun çıxışından bir dənə ENC qoyduq və tag verdik buna ki I0.2. 2 yox, 3 də istifadə 4 məsələn. 4. Bir iki sensor yerində olmadığı halda adını da qoyuruq nə? Qəza sensoru. Qəza xətt sensoru.
qəza xətt sensoru qoyduq. Proqramımızı yüklədik. Məsələn, faz qoruma yerindədir. Termik reləmiz yerindədir. Qəza xətt sensoru yerindədir. O, biyax qardaşımızın biri qəza düyməsi dedi. Onu da qoy, əlavə eləyək bura. Eyncə qoyar. Deməli, burada bizə donanımda götürək də. Yoxumuzda orada iyimiz. Biz xəyali götürək geçsin. I0.5. Bunu da qoyduq. Nə? Qəza düyümə. Qəza düyümə. Hamısını adlandırdıq. Yəni, sistemi də açanda hamı bilir ki, burada bizdə hansı təqlər var və hansı təqlər nədir? Təqləri təzdən aşağı sətirlərdə istifadə eləyəndə həmən təqin adı gələcək və siz biləcəksiniz ki, hansı təqlərdə harada nə istifadə eləmiş. Demək, simulyasiya edirik. Məsələn, faz qoruma var, termik reləmiz yerindədir, qəza sensorumuz. Qəza xətt sensoru yerindədir. Alarm yoxdur. Qəza düyməsi basılı deyil. Stopumuz yerindədir. Və bir dənə start veririk. Və başlayıb neynəməyə? Mühərikimiz işləməyə. Baxırıq ki, donanımda nədir? Q0-ımız aktivdir. Q0-ımız qoşulur. Məsələn, qəza xətt sensoru işə düşdü. Qazanı oradan çıxardan kimi nə baş verir? Bir verən kimi nə olur? Görürsünüz, ana mühəriki blok edir. Ana mühərik startdan çıxdı. Siz ona hər dəfə nə start versəz, o getməyəcək. Çünki niyə? Bizim qabaqda öncədən ön tədbirimiz var. Yəni, alarm bölməsi işləmişik ki, həmin alarm bölməsi nə edir? Bizim mühərikin işə düşməsinin qarşısını alır ki, orada nəsə yerində deyil. Və yaxud da qardaşımızın bir yaxud dediyi bir şey, qəza düyməsini basıb. Qəza düyməsini basıb, təmir edir. Nəyinsə. Yəni, mütləqdir ki, uşaqlar, bax, hamınız bir iş sahibisiz, hələniz səhər-səhər işə çıxıb gedirsiniz, evinizə bir işə çörək qazanmaq üçün. Mütləq, hər hansı bir iş görəndə, mütləq qəza məsələlərinə diqqət edin. Yəni, heç nə olmaz, start-stop düymədə, stopdadır, problem yoxdur. Yox, o düyməyə siz çox güvənməyin. O düymə fəsildən fəsilə keçid zamanında nəmişlikdən o bir dənə təq də verə bilər. Yəni, bilmirsiniz. Düymədir də, arasına bir toz düşdü, istehsalatdır. Texniki baxışı gedikib, ərflənib və yaxud toz basıb, bir tək verə bilər Allah görsətməsin bilmədiyiniz halda. Onun üçün də mütləq dövrəyə girəndə, hər hansı bir təmir bölməsinə girəndə, mütləq bu şərtlərə riayət edin. Yəni, ön tədbirli olun, qəza düyməsini bax, sonra mən mühərikə baxacam. Yəni, bu qızıl qaydanı heç vaxt yadınızda çıxartmayın. Yox, heç nə olmaz, əşi, gəl, gedək filan belə. Yox, olanda hadisə bir dəfə olur. Deməli, biz indi nə edirik, uşaqlar? Bugünkü izah dərsimiz bir mühərikin həm qorunması, həm də insan həyat təhlükəsizliyini qorumaq üçün ön tədbirli sistemlər işlədir. Və bu sistemləri biz həyatımızda nə edəcəyik? Proqram tətbiq edəndə mütləq bunu tətbiq edəcəyik hər dəfə. Hər saniyəsində, hər dəqiqəsində. Proqramdan öncə mühafizəni fikirləşəcək, həyat təhlükəsini fikirləşəcək. Nə etmək olar ki, insan bura yaxınlaşmasın. Allah görsətməsin, bir köynəyə ilişdi, kifayət edir ki, o makina onu neynəsin, onu daxsın, aparsın. Yəni, stop eləməyə bir siz cürət tapanməsin. Yəni, həmin anda ümumiyyətlə, insan çaşqınlıq halda olur, yadınıza saxlayın.
Həyəcanlı halda yadınıza saxlayın. 5 saniyə içərisində insan hələ qərar verə bilmir. 5 saniyədən sonra insan qərar verir. O 5 saniyə biz üçün kifayətdir ki, yəni ölümlə nəticələnsin. Onun üçün nə edirik? Ön tədbirli olacağıq. Öncədən təhlükəsizlik qaydalarına riayət edib, sonra sistem altına girəcəyik. Bunu unutmayın. Bu qızıl qaydadır. Keçirik indi ikinci məsələmizə. Biz burada yazdıq hər şeyi. Biz buradan start stopu buradan verdik də, bu təqdən verdik. Gecə indi Qultəkin bir dənə monitorunu açalım. Və oradan nə edəcəyik? Oradan idarə etmə verəcəyik. Deməli proqramımızı açdıq. Deməli dediyimiz kimi monitoru açanda Fox Aşiminin setup'ını açanda ne edirik? Birinci göstərdiyimiz kimi deməli kardon sadə qoymuşduq bunu. Mühəndislər qrupu. Burada biz ne eləmişdik? Prezentasiya hazırlamışdıq. Fulltech'in Aşiminin açılma. Fox Aşimi proqramını açırıq. Bağlantı növünü seçirik. Layihə adını qeyd edirik. Monitorun ölçüsünü seçirik. Məsələn, görsünüz orada Fulltech 7.0-dır. Məsələn, videoda da göstərəcəm. Məsələn, bax, Fulltech 7.0 markası. Deməli, seçirik. Sonra adını qoyuruq. Yaddaşa vururuq. Fox Aşim proqramı açıqdır, açırıq, üzr istəyirəm, geriyə getdim. Sonra yeni layihəni uğurla olsun deyə bilərik, yəni artıq yəni davam edirik. New bölməsində nə edirik? Tik edərək yeni bir səhifə açırıq, yeni səhifə, ana səhifəsi ona sağlanır və sonra nə edirik? Butonları, təqləri hamısını qoyuruq. Və davam edirik hamısını. Bax, burada bir-bir siz üçün işləmişəm ki, siz üçün asan olsun. İndi biz həmin şeyi burada nə edirik? Burada istifadə edəcəyik. Deməli, belə. Birinci nə edirik uşaqlar? Dedik ki, xəbərləşmə növünü qururuq. Xəbərləşməni qururuq. Adını bir səhifədə, laborator stolumuzda qoyuruq Məhəmməd. Buyur Məhəmməd efirdədir də, yəni gözümüzdən qabağındadır. Qoy Məhəmməd olsun. Deməli, Fulltech 7 Haşimi 840 monitorunu seçirik. Və seçəndən sonra artıq nədir? Bizim proqramımız açıqdır, yəni istifadəyə hazırdır. İndi bir axt biz burada nə edirik? Biz burada projektdə bunu saxlanıb eləməliyik. Bunu da atırıq robot stola. Buna da Məhəmməd qoyuruq. Adını saxlanıb eləyirik. Saxlanıb elədik və davam edirik monitorun idarə etməsinə. Biz bir axtlarını inədik, səhifə açdıq, yeni səhifəmiz. Burada nə deyir? Yeni səhifə açaq mı?
Bunu türk dilinə çevirə bilərsiniz. Yəni orada iki dil mövcuddur. Yəni rahat olsun. Yəni artıq ana səhifəmiz hazırdır. İndi gedirik nə etməyə? Uşaqlar, ikinci məsələ diqqətinizdə olsun. Deməli ikinci məsələdə təqləri işləməlidir. Deməli biz RS-400 Ethernet üzərindən xəbərləşməni qurmuşuqsa, deyir ki, yeni səhifə açaq mı? Biz demişdik ki, daxili simulyasiya etmək üçün adres nə idi? Uşaqlar, 127.0.0.1. Yəni, bu daxili simulyasiya üçün nəzərdə tutulandır ki, yəni biz indi simulyasiya edəndə onu görək. İndi burada təqlər yaradır. Bax, uşaqlar, biz burada təqləri nə yaratmışıq? Simvollara gəlirik. Simvollarda F0-ı alarım ümumi götürmüşük çıxış kimi. İləri götürmüşük ki, inputları, indi onları biz F-lər kimi də götürə bilərik. Yəni, şey, ekrana vermək üçün inputlarını inputa götürmək olardı. Yəni, amma işləmişik yenə belə davam edirik. Heç bir sıxıntı yoxdur proqramda. Yəni, heç bir səhliyi yoxdur belə. Deməli, gedirik. Boolean götürürük. Boolean bilirik ki, yəni, bit üzərində qurulmuş 0-1 məntiqlər üzərində bir value tipidir. Giririk burada nə edirik? İ 0.0. Bura İ 0.0-ımız nə idi bizim? Faz qoruma. Burada həmin təqi yazırıq bura. Yazırıq. Faz aşağıdan xətt mütləqdir. Qoruma. Faz qoruma. Artıq biz bir təqimizi yaratdıq burada. İkinci nədir? F 0.1 termik verin. İkinci new eləyirik. Nə gedir onun adı? Deməli, termik stop start. Düzdür, davam eləyirik. 1 i 0.1 keçirik i 0.2 keçirik i 0.3. Deməli, bura gedirik. Termik stop. Bu da nədir? Start. Bu adlandırmanı soruşsaz, mütləq adlandırma lazımdır. Çünki tək çağıranda mütləq o təqdirlərdə biz onu istifadə etməliyik. Ki biz hansı butonu nəyə istifadə edəlik? İki dənə əlavə elədik. Dördü elədik qəza xətt sensoru. Beş elədik nə? Qəza düyməsi. Açıq yenə. Dörd. Qəza xətt sensoru yazılır. Qəza aşağıdan xətt. Xətt sensoru. Altıda nə elədik? Beşdə elədik qəza düymə. Beşdə elədik qəza düymə. Qəza düymə. Qəza düymə. Artıq biz təqləri işləri. Doğrudur. Gəlirik ana səhifəyə. Ana səhifədə indi biz nə eləməliyik? Düymələr yaratmalıyıq, qurmalıyıq. Bir, ikinci düymə. Bir nə yazılır tekstində? Bak, tekstdə yazı yazılan yerdir. Yazılır start. İkincidə yazılır stop. Start stopumuzu qurduq. Burada indi qrafikada istəsəz burada color da verə bilərsiniz. Məsələn, startımız yaşıl olsun. Məsələn, stopumuz burada color da qırmızı olsun. Yəni, verə bilərsiniz. Burada bir sıxıntı yoxdur. A fontda burada fontda mütləq
Bold 20'lik koya bilirsiniz. Stopu gözünüz böyüttük. Startı da bold koyup 20 koyup startda böyüdə bilərsiniz. Yəni heç bir sıntı yoxdur. Demək start stopu qurduq. İndi gedirik bunun value-ya, yəni dəyərlərini verməyə. Məsələn start demişiksə buna start düyməsi. Burada görürsüz start yazmışıq, start. Onu seçirik. Stopdan enirik, stopda value-da stopu seçirik. Hə, indi aşağıda alarım bölməsi işləmək istəyirik. Doğrudur. İstəyirik ki alarmda nə olsun? Qəza düyməsi basılanda ekrana xəbərdarlıq çıxsın ki, qəza düyməsi basılıb. Sonra qəza xətt sensoru yerində deyil. Sonra faz qoruma yerində deyil. Termik yerində deyil deyə bu informasiyaları nə edirik? Ekrana vermək istəyirik. Biz burada yəni cürbəcür götürə bilərik. Məsələn push butonu, toggle-ı, yəni istədiyimiz hansısa birini götürüb rənglə yəni verə bilərik və yaxud da ki şəkillə verə bilərik. Background image-lə və yaxud da ki rənglə verə bilərik. Yəni onun üçün nə edirik? Bir dənə məsəl üçün götürürük, bir dənə götürək buradan. Bir dənə push butonu məsələn. Deyirik ki, color font da nə deyirik? Color font da yaşıl veririk. İkinci rəngi açırıq. İkinci rəngi nə veririk? Qırmızı veririk. Birinci, yaşıl həmişə nədir? Normal olan vəziyyətidir. Qırmızı nədir? İtki vəziyyətidir. İtki vəziyyətində nə edirik? İtki vəziyyətində qırmızıya deyirik ki, məsələn, faz qoruma itəndə bizə true ver. Böyük bərabər olan, məsələn. False olan deyiləsin. False. Və nə yazırıq? Tekstdə də eynən yazılır. Faz. Okey. İkincidə yazılır nə? Faz qoruma itəndə nə demişik? False ver. Böyük olanda faz itkisi. İkisi. İndi bunu saxlayın edirik. Bunu bir dənə simulyasiya edirik. Faz okey yaşıl yandı gördünüz. Yəni burada tərs yazmışıq. Onu düzəliş eləyək. Deməli tekstdə onu dəyişir yeliydi. Ve bu ne dedi? Yaşı.
Faz okey yazır. Gözü bak okey verdi. İndi bir tane orada biz color'ı bir tane komanda verməliyik. Color'ı bir tane düzeliş edək. Deməli tekstimizi koymuşuq. Deməli vermişik ki orada fazla tikişi qeyd alanda şeylər. Evet, color buradan verəcək. Yaşıl ol. Bu back color'da bu şeydir. Şəkillər üçün nəzərdə tutulur. Bu bizə ehtiyac olmalı. Bizdə ancaq nədir? Color verəndə nə yazmışıq? Faz qoruma. Qırmızı. Şimdi bakalım. Bu dəqiqə faz etkisi qeyd alınır. Baxırsınız. Məsələn, faz qoruma yoxdur. Burada faz etkisi qeyd alınır. Simulyasiyada 1 verəndə nə olur? Faz OK. Gördünüz uşaqlar. Deməli biz orada mən şəkil üzərində qurdum, amma color rəngində üzərində qurmalı idi. 2 verdiniz, faz OK oldu. Faz OK. Burdan biz fazı itirsək, faz itdi. 0 verdik. Nə oldu? Faz itki qeyd aldı. Yəni biz monitordan, Huma maşinla interfeysində, bax bunda, həmin o sıfırda qurduğumuz statusu, bax burada monitorumuzla, kompüterimizlə gördüyümüz qaydada eyni onu eləyəcək. İndi gəlirik nə işləməyə? Gəlirik termik reləni işləməyə. Bu günləri bir şey öyrənək. Sabahımıza faydalı olsun. Burada da bir de onu yaratmaya ihtiyacı var. Copy eləyirsiniz. Bildiyimiz copy. Bildiyimiz paste. Paste elədik. Adını dəyişəcək. Bunun adını value-dən girəcək. Value burada lazımdır eləsində. Burada girəcək. Tekstimizi yazacaq. Bunları siləcək. Yazacaq. Termik. Termik. Okey. Termik qəza. Burada da onu seçəcəyik. Nə olacaq? Termik. Qəza düyməsi xət. Termik burada. Burada tərs olacaq. Tərs məntiqdir. Burada olacaq fals. Getdik. Yoxlama. Yığdığımız məntiqi mütləq yoxlayırıq. Tamam. Bir verəndə sıfır verəndə məntiqi burada yoxsan yanlışlıq elədik. Girib burada nə edirik? Düzəlişimizi edirik. Burada nə edirik? Burada normalda olacaq. Olacaq. Qırmızı olacaq. Bizdə yaxşı.
Kollarda bunu değişmemiş. Kollarda da mutlak gelip burada ona güzel şey dedi. Ona göre de böyle bir şey alalım. Ben burada desen ciddi sef şeylerdi. Bir de yani. Sen bunu niye git tamam. Boğaz attı yaşı. Boğaz attı görmedi. Ben bunu elemedim. Buna görünüzü adların yerine dikkat edemedim. Yerler sert aldım. Baş karıştı. Ben programa bakırız. Gözü ikisi de okeydi bak. Faz koruma da koşuldu. Termiklere de koşuldu. Şimdi bakırız. Mesela faz koruma itti. Sıfır oldu. Yazdı ne? Faz etkisi. Gözü ekranda yazdı faz etkisi. Termik de etti. Mesela sıfır oldu. Bir oldu. Ve ne oldu? Termik gaza yazdı. Yani bildiğimiz monitorda uşaqlar. Yani bunu kurduğumuzda monitorda yani yığdığımız program ön tədbirimiz biz ekrana çatmaq istəyirik. Və bildirmək istəyirik ki yani bir mühendis veya da bir operatör. Çünkü orada mühendis işlemeyecek. Yani siz yığandan sonra artık bunu operatörlaştırırız. Yani operatörler işlettiği için mütləq onlar gelip monitora bakacaklar. Ne qaza verib, ne olub, ne baş verib. Ondan sonra mühendis sağlanda mühendis ne inir? Gelir ekrana bakır. Ekranda qaza alarm sayfalarına gelir. Şimdi burada qaza alarm sayfaları var. Onları inşallah gelen derslerde yavaş yavaş biz təqlərimizi artıracağıq, analoglar istifadə edəcəyik və digərlər. Deməli, indi biyaqları qardaş, iki dənə siz mühəndislərin dəstəyinə iki dənə əlavə nə edir? Əlavə xətt attı. Qəza xətt sensoru attı. Gəlik qəza xətt sensoruna. Qoyuruq bura. Yazırıq. Qəza xətt sensoru yazırıq ki, məsəl üçün dəzgah yerində deyil. Nə bilim, nəsə yazar. Nə yazar uşaqlar? Nə yerində olmasın, məsələn? Yazırıq ola ki, məsəl üçün Qazan yerində və yaxud da qazan yerində deyil. Nida. Qoyduq. Düzdür. Keçirib bu həmçinin bura. Burada da ne edirik? Qaza xətt sensorunu aktivləşdiririk. Yazdıq. Burada da mütləq dəyişməliyik. Çünki qaza xətt sensorumuzu aktiv eləməliyik. Buradakı yəni odu təqi seçməliyik. İnşallah təq mütləqdir. Və biz bunu belə eləməklə artıq üçüncü qazamızı da ne edirik? İşləmiş olduq. Bunu çəkirik qırağa. Bir də qardaşımızın əlavə elədiyi qəza düyməsi. Atırıq qəza düyməsi. Atırıq qəza düyməsini. Yazırıq bura tekstdə qəza düyməsi OK. Yazırıq
qəza düyməsi basılır. Burada təqdə mütləq seçmək lazımdır uşaqlar. Yəni biz burada təqi işləmişik axı. Qəza düyməsi təqi. Qəza düyməsi təqini seçdik. Keçdik colorda rəng vermişik axı. Ki yəni hansı halda hansı rəngi bizə ifadə verir. Bizim də ən çox belə deyək nəzərdə çarpan nədir? Ən çox gözə nəzərə çarpan qırmızı qəzadır. Həmən qırmızını seçirik. Ha, nəsə qəza olub. Yaşıllar ki, həmişə yaşlı olduğu kimi gözümüzün nurudur. Deməli, qəza düymə. Seçdik, burada da qəza düymə. Qəza düymə, qəza düymə. Şox, bunlar bu qədər. Yəni, keçirik, indi həmin yığdığımızı simulyasiya eləməyə. Deməli, belə. Bir sual verə bilərəm icazə. Buyur, buyur, kim idi? Sənan. Hə, buyur Sənan. Demək, bu qəza düymələri aktivləşəndə hər hansı biri. Hı-hı. Yəni, mümkündür biz bu start düyməsini, məsəl üçün, rəngini dəyişək. Deyir, narıncı. Yəni, və bununla da bilinsin ki, start available, yəni icazə verilmək. Bəli. Yəni, burada eləmək olur. Yəni, problem yoxdur. Gəlirik bura, start düyməsinin üstündə black colorun üzərində yaşıl vermiş isə, burada bir dənə narıncı rəngi əlavə edirik. Narıncı əlavədə qəza düyməsini təqini yerləşdiririk. Burada biz qəza düyməsinə təqinə nə vermişdik? Böyük, böyükdür. Böyük, kiçik, böyük true vermişdik. Burada da həmin o true-nü verdiyi bir dənə bunu qoyuruq ki, qəza düyməsi basanda stop düyməsi sarı xəttdə boyansın və yaşıl olmasın. Ki, yəni sən onu basırsan belə getmir. O təqi verdik. İndi keçirik simulyasiya. Sənan qardaşımızın dediyini əlavə elədik sistemimizə. Çünki tag olduğu üçün, yəni rahat şəkildə onu eləmək olur. İndi baxaq görək, doğru mu eləmişik? Deməli, faz qorumanı qoyduq yerinə, termikimiz yerində və yaşıllar gəldik, amma qəza düyməsi basılı qaldı. Bunu vururuz. Və qəza düyməmiz yerində. Hə, gördün, biz burada təqi ayrı verdik. İndi gəl onu dəyişək, qoyaq sənan. False qoymalıydı ora. Gəlik bura. Buraya. Və sənan qardaşımızın dediyini eləyirik. Tamam, hər şey yaşıldır. İndi Sənan qardaş deyir ki, qəzanı basmışıq, biz istəyirik görək ki, yəni həqiqətən stopa getmirdi. Yəni, qəza düyməsini basanda biz nəyə müşahidə edirik? Qardaşımızın dediyini startı. Və o sarı olub. Yəni, bunu aktiv eləmək olmur. Nə vaxt o yaşıl olacaq? Qəza düyməsi. Və burada görsünüz, ekranda da görsənir ki, qəza düyməsi nədir? Basılıdır. Qəza düyməmiz basılıdır. Starta da getmir. İndi qəza düyməni gəldik, məsələn, söndürdük. Qəza düyməsini söndürəndən sonra nədir? Sistem hazırdır. Hə, indi gəlin, mühərik işləyir məsələsini ekranda statusu verir. Mühərik qoşuldu mu, qoşulmadı mı? Biz nə edəcəyik uşaqlar burada? İndi sizinlə bir debat eləyək, yəni qulaq asırsınız. Biz burada nə edirik indi? Bir dənə təqimiz çatmır. Doğrudur. Nədir o? Q0.0. Ana mühəriki nə edirik? Vermək lazımdır. Ekrana ki, həqiqətən də nə oldu? Ekranda mühərik hərəkətə gəldi. İnşallah gələcək. Hər hansı bir lampaya verə bilərik onu. Ekranda bir
rəng verəcəyik. Yəni belə deyək. Lampaya da verə bilər. Yəni xəbərləşmək üçün LED işıqlanmaya da verə. Pəs biz bu sistemimiz PLC olduğu üçün yalnız hər şey PLC-dən danışılacaq. Yəni bütün hər şey ekrana veriləcək, hər şey ekrandan götürüləcək. Deməli fikir verin bir dənə balaca bir dənə sistemimizdə görün ekrana nə qədər rəngbərəng gələrik. Fikir verirsiniz? İndi biz nə etməliyik? Yəni bura single factory-dən motor da ata bilərik. Single factory-dən yəni nəsə hər şey eləmək olar. Yaxşı gəlmir, single factory-dən bir şey ataqdıraq. Gəlirik. Burada pictures box pictures ground seçirik burdan. Mənim indi burada simvol faktörlərim var. Görək hara qoymuşam. Document. Zabrajenya simvolu. Götürək burada mühərrik. Deha, bax bu iki dənə mühərriki qoya bilərik. Bax bu ikisini. Gördünüz? İndi mən oradan gəlirəm. Seçirəm, demək haradaydı? Pictures-də. Symbol. Onun adını yadda saxlamaq lazımdır. Symbol-da adı nə gedirdi? Single stage compressor. Qırmızı compressor. Buna da bir yaşıl yazar altından ki, bilək ki, yaşıl. Göy, həm nəsə. Seçdik. Demək gəlirik burada. Həmin o mühərriki tapırıq. Kompresor qırmızı, kompresor yaşıl. Buradan çıxırıq, təzədən girir ki, o sözü görək burada. Qırmızı, yaşıl. Bir dənə qırmızı atırıq bura. Stage. Bir dənə də atırıq. Yaşılı bura. Demək, iki dənədir. Fikir verin. Biri qırmızıdır, biri yaşılıdır. Deməli, deyirik ki, biz bu motoru atdıq bura. Motoru atandan sonra mütləq tag işləməliyik uşaqlar. Yəni, yadızdan çıxmasın. Heç bu. Gəlirik, new tag açırıq. New tag də yenə booleandır. Bitdi. Yəni orada xüsusi rəqəmlər deyil, yəni 0-1 məntiqidir. Q 0.0 seçdik. Adına qoyduq burada nə? Ana mühərrik. Ana mühərrik. Gəlirik bura, burada nə edirik? Həmin o seçdiyimiz imicdə 2 dənə şəkil çəkəcəyik. Biri qırmızı, biri göy. Bax, fikir verin, qırmızı göy. Qırmızı nədir? Həmişə durduğu vəziyyətdir. Yaşıl hansı vəziyyət olacaq? Ana mühərrik qoşulu olanda. Nə yazmışdıq ora? Ana mühərrik. Bax, buradadır, görürsünüz. Ana mühərriki seçirik. Və veririk. Evet, deyirəm. Burada biz fals eləməli idik. Fals eləməli. Yaddan çıxdı. Fals. Burada color image-də bu true-yəni nə edirik? Fals eləyirik. Yəni tətiklədi. Əssalam. Bax, bu günləri nə işlədik uşaqlar? PLC-də alarm bölməsi, qəza sensoru, qəza düyməsi, termik və ana mühərrikin statusu. Baxın, maşallah, hər şey aşağıda yaşıldır. O deməkdir ki, həmişə həyatınız yaşıl olsun,
Həmişə yaşıl görəsiz. Hər şey yaşıldır. İndi start veririk. Start verəndə gördünüz məhərrik nə oldu? Göyə çaldı. Stop veririk. Nə oldu? Məhərrik sönülüdür. Yəni bununla məhərrikin statusunu ekrana da vermək olur. Çox rahatlıq şəkildə. Yəni proqramımız həqiqətən də çox gözəldir. Yəni bu proqramın başqa xüsusiyyətləri haqqında bir məlumat verəcəm. Deməli bu yaxınlarda Qəbələdə bizim bir makinamızda problem yarandı. Fulltech-lə yığmışdıq. Orada bir adam yoxdur ki, monitora gəlsin, monitorda yaxınlaşsın, monitorda start düyməsini bassın. Bax həmin bu start düyməsini bassın. Qardaş, oradan bir start düyməsini bas, məsələn basamın. Deməli Fulltech-in belə bir gözəl bir imkanı yaradıb bizə. Sağ olsun Salih bəy. Bizə VNC bir gözəl bir proqram tətbiq edib. Görüm, yükləmişəmsə, sizə onu mütləq göstərəcəm. Real VNC, bəli, yükləmişəm. Qoy bunu atın. Real VNC nədir? Vururuq Real VNC-yə. Go to. Burada search edirik. Computer adres. Biz burada nə vermişik? IP-miz nədir uşaqlar? Nəsə bu gözəlliyi göstərmək istəyirəm. 127.0.0.0 nöqtə 1 vermişik də adresi, düzdür. VNC-miz indi hal-hazırda kompüterdə şey axtarır. Belə deyək. Connectimiz var. Bu ancaq simulyasiya şeydə olacaq. Yəni bunu tapa bilməyəcək. Biz 92 168 0 nöqtə məsələn 10. Görməyəcək. Amma indi biz virtual şeydəyik axı. Virtual simulyasiyada olduğumuz üçün biz onu oradan eləyə bilməyəcəyik. Real simulyasiya olanda real simulyasiya. Yəni monitor qoşuludur, PLC-miz qoşuludur, Ethernet üzərindən qoşuludur. Real VNC-ni vuranda bu monitorun IP-sini tapır və birbaşa VNC girir monitorun birbaşa kursoru olur. Və sən buradan Bakıdan oturaraq qəbələdəki həm monitoru analiz edə bilirsən, startı verə bilirsən, ekranı real görə bilirsən və heç kimin kömək olmadan rahat şəkildə proqramları dəyişilib tam təhvil verə bilirsən. Yəni bu proqramın xüsusi bir özəlliyi bizə şərait yaradır. Həqiqətən də çox geniş interfeysə malik, geniş belə deyək, imkanlara malik bir sistemdir, Fulltech sistemi. Mən də yararlandığım üçün istədim ki, dostlarımız da yararlansın, tələbələrimiz də yararlansın. Həqiqətən də çox kompaktdır. Kabellər hətta belə bağlandıqdan sonra nə olur? Bax, bu örtülür. Və bütün gözəllik, hələ bu örtüləndən sonra kabel gözəl şəkildə altından çıxaraq lazım olan yerlərə getməsidir. Uşaqlar, mikrofonları aça bilərik. Yəni, kimin nə sualı, nə sözü, nə başa düşməyibsə, vaxtımız belə deyək. Bir 10-15 dəqiqə sizin suallarınıza ayıraq. Kim nə edə bilib, kim nə etmək istəyir, kim nə edə bilməyibsə, buyursun, köməkliyimizi eləyək. Yəni, bu günləri sizinlə Siz sxemə çox kiçik baxırdınız, amma ekrana verəndən sonra baxdınız ki, hə, yox, bu boyda təqi ekrana verib, bu boyda statusu görmək nə gözəlmiş. İndi təsəvvür edin, indi bu simulyasiyadır da. Faza itdi, məsələn. Termik itdi. Sensor yerində deyil. Qaza düyməsi basılır. Bu da bizim sönülü vəziyyətimizdir.
Mühendis kimi monitora yaxınlaşırsınız. A termik atıb. Faz itkisi var. Qəza yerində qazan yerində deyil. Qəza düyməsi də basılıdır. Bir axsanan qardaşımızın dediyi start sarı olsun. Starta getmir. Yəni o demək ki starta gedə bilməz. Bir rəngini verdik. Motorumuz da nədir? Qırmızı rəngdədir. Yəni mühərrikimiz sönülüb. Bugünlük proqram bu qədər uşaqlar. İnşallah gələn həftə çalışacağım yeni mövzu üzərində işləyim. Mən də səhər gedirəm, axşam gəlirəm, çalışıram sizlərə də vaxtımı ayırım. Hər gün bir şey öyrənək, PLC-ni bizdən öyrən seminarı bir ideya olaraq ortaya sürdük və çalışdıq ki, yəni qoşulan Azərbaycanda niyə də mühəndislər yetişməsin? Niyə də mühəndislərimiz bunu bilməsin deyə bir sualını qoydum özümə. Dedim, qoyun, bizim də belə bir layihəmiz olsun və bu layihədən də bütün Azərbaycan mühəndisləri yararlansın. Bir çalışaq mühəndislərimiz, savadlı mühəndislərimiz, yəni sözünü deyən, bu sözündə həmişə desinlər. Çox sağ olun. Minnətdaram qardaş. Kommentlərinizi oxuyuram. Müəllim, çox sağ olun dərs üçün. Əla dərs oldu. Buyur, buyur. Mən də öz adına. Yəni, bir də tapşırıq versəz əla olar. İnşallah mühəndislər qrupunda varsınız. Mühəndislər chat qrupunda da, WhatsApp-da da varsınız. Belə baxıram ki, bir şəbəkə artıq yaratmışıq. 20 nəfər var. Yəni, səhərdən mən izləyirəm. 25 nəfərlə başladıq. 20 nəfərlə sona qədər qaldıq. Yəni, qalanlara da təşəkkürümü bildirirəm ki, həqiqətən də bu 20 nəfər istəyən, yəni bunu istəyib öyrənən, çapa verən mühəndislərimizdir. Buna görə sizə də təşəkkür edirəm. Mənim bir də sual vermək istəyirəm. Buyur. Kim idi? Aslandı. Bağırıb Aslan. Hə, buyur Aslanım. Mənim burada bu F ilə Q-nün fərqi nədir? Mən Q-lər, F-lər, belə deyək də, bitlərdir, registrlərdir. Onlar haqqında danışacağım inşallah. Çünki burada Q-lər yadınıza saxlayın. Yəni, burada Q-lər ümumi olaraq, yəni Q-lər çıxışlardır. F-dən çıxış yoxdur deyiz. F-dən çıxış, bax, niyə? Bax, gəlin bura. Donanıma giririk, donanıma. Donanımda nə görürük? İ-lər inputlar, F-lər nədir? Çıxışlardır. Reallardır bunlar. F-lər isə daxili registrlərdir, daxili. Daxili təqlərdir. Onu sən istədiyin qədər yarada bilirsən. F0-dan F800-ə qədər yarada bilərsən. Daxili kontaktı da belə. Daxili kontakt kimi baxa bilərsən. Amma flat, bit deməli 7-yə qədərdir. Yəni 0-ı götürsən, 0-1, 0-7-yə qədər. Təzdən 1-1. Bəli, 7-dən sonra artıq flat F2 gəlir. Yəni 2 gəlir, 2-dən 1-dən 7-yə qədər. Yəni 8 1 bitdir də, ona görə 1 bit olduğu üçün artıq ikinci təq açılır. Bildim mənim olsa. Bir də mən bu ölçüsü işarəsi var idi, Fox ISD monitorda. Nə işarəsi? Orada ölçüsü təq edəndə. Hə, hə. O yəni xəbərləşmə gəldiyi zamanda ondan böyük olsa, yəni müqayisəli cədvəldir. Orada bərabər də var, başqa işarələr də var. Orada ikisi aktivdir əsas. Əsas bizdə orada iki valiyələr aktivdir. Ola biri bərabərdir, biri də şeydir, böyüklər. Böyük kiçiklər. Adətən mən həmişə böyük kiçiklər seçirəm, yəni o təqi seçirəm. Bərabər edəndə o birisində reaksiya vermir də onunla. Hə, reaksiya verməyə bilir. Verə də bilər, indi baxır sənin orada qurduğun məntiqdən asılır. Oldu, sağ ol. Yəni, özünüz üzərinizdə işləyin. Yəni, həqiqətən də bu sistem bizə şərait yaradır ki, yəni heç bir PLC və monitor almadan istədiyiniz məntiqləri işləyə bilərsiniz. İşləyib, simulyasiya eləyib, test eləyə bilirsiniz. Artıq okeydirsə, artıq ondan sonra PLC-ni
qoyursunuz yerinə, proqramı yüklüyorsunuz və həmin o doğru məntiqin üzərində çalışdıra bilirsiniz. Çox sərbəst. Adətən necə olur sistemlərdə? Adətən bu boyda sistemi işləyirik. Əvvəl necə idi? İşləyirdik, xəyali işləyirdik, beyində işləyirdik. Deyirdik, gedək görək necə olacaq. Gedirdik, simulyasiya edirdik. Simulyasiya zamanı gördük ki, yox, burada başqa təqlər əlavə eləməliyik, filan şey eləməliyik. Məsələn, götürək bugünkü layihəmi götürürüm. Məsələn, bu günləri atacağım sizə videonu, qrupa atacağım, qrupdan baxarsınız. Məsələn, bu günləri Delta'nın döşək sexi var, görürsünüz. Burada döşək sexi. Döşək sexində məsələn, burada iki dənə input var idi. İndi göstərəcəm sizə. Bu həmin o döşək sexində hansısa bir ölkənin yığdığı bir şeydir. Məsələn, burada X27 inputu var idi. X27 inputu. Hə, bax buradadır. Bu X27 inputu limit switch idi. Eşidirsiniz də məyən diqqətlə. Limit switch idi. Biz bu limit switch'i artıq mexaniki dəyişiklik olmuşdu. Limit switch'lər ləğv olunmalı idi. Limit switch'lər ləğv olunmalı idi. Həmin o limit switch ləğv olunması üçün mən də onu qrupa atacağım videonu. Həmin switch'in ləğv olunması üçün mütləq orada proqramda yəni qaçırılmaz idi. Yəni o şeyi dəyişmək. O təqi dəyişmək. X27-ni ləğv eləmək lazımdır. Biz indi bu deməli qomumuz yoxdur. Anda simulyasiya anda şey. Görsünüz, bunlarda görsünüz simulyasiya görək ofda var mı? 10-dur. Görsən, bax 10 simulyasiyadır. Show-dur. Device tam edit-di. Ladder diagram mutlu. Görsünüz, off yoxdur. Off simulyasiya yoxdur. Yəni, offline-da simulyasiya bəlkə də var, bəlkə. Mən görməmişəm mən. Yəni, deltalı. Bəlkə də var. Yəni, yox. XP, bunlar şeylərdir. Encoderlərdir. Load cell-dir. Run-dir. Məsələn, online-dir burada. Deməli, gəlirik bura. Bu hissəni yadda saxlayırıq. Bu hissəni. ...194-cü row-u yadda saxlayırıq. Keçirik bizim dəyişdiyimiz şeyə. İkinci refer söhbət açıram. Neçə idi təqimiz? 194. Baxırıq. 194. Görürsünüz, burada artıq həmin şeyi, bax, fikir verin. Timerini əvəz edəmiz. Burada timeri görürsünüz, bax, 194. Timer 23-ü ləğv elədi ki, X27-ni. Görək, nə ilə ləğv eləmiş? Bir dəqiqə. Məsə, düz gəlmədi bana. Hə. X27-ni T27 ilə əvəz edəlim. Görürsünüz. Bax, T27, həmin yerdir, baxın. Bax, həmin təqdir. Təq yerindədir. Məsələn, biz burada nə elədik? Bax, həmin yerdə nə elədik? X-i ləğv elədik. Təqə həmin şeyi atdıq. Proqramı birinci çalışıb oxumaq lazımdır. Uşaqlar, çalışın, biraz proqrama üstünlük verin, biraz zehninizi işlədin.
boş vaxtlarınızda çalışın. Yəni azda vaxtlarınızı səmərəli keçirin. Yəni zaten geniş vaxtlarınız olacaq. Yəni bildikdən sonra savad yerində olandan sonra o qədər boş vaxtlarınız olacaq. Çalışın biraz elimə, daim inkişafa üstünlük verin. Bu qədər. Kimin sualı varsa buyursun. Yəni istəyirəm yekunlaşdırım. Siz də mənim çox suallar razı olsun. Bir də mənim Mahir müəllim, bu uzaqdan xəbərləşmə isə oradakı avadanlıq internetlə bağlı olmalıdır da, yəni ki, IP-ni görməyisiniz. Mən aslında Fulltech-in özündə xəbərləşməni internetlə verirəm. Çünki çox rahatdır və səhər də bir problem olanda adı bildiyimiz hublar yoxdur, hub. Və yaxud da ki, o TP-linklər yoxdur dalında o internet birləşməsi üçün. Onlardan körpü kimi istifadə edib, monitoru da, PLC-ni də aparıb o huba verirəm, hubdan kompüterə qoşuram, kompüterdən hər anda, hər iki anda ikisini də eyni zamanda simulyasiya edə bilirəm. Yəni, bu cür belə gözəl imkanı var. İnşallah bir günləri bir təqdimat eləyəcəm, bir yerdə görüşəcəyik, bunu qoşacaq. Həmin o dediyim, bütün öyrətdiyim şeyləri hamınıza imkan yaradacağım ki, girib özünüz, həmin o qurduğunuz məntiqlərinizi özünüz orada yığıb, özünüz məntiqlərinizi verəcəksiniz. Yəni, həqiqətən də gözəl bir şeydir. Həm də Türkiyənin sırf özünün istehsalıdır. Salih müəllimlərə də təşəkkürümüzü bildirdik ki, yəni bizə həqiqətən də belə bir gözəl bir proqram istehsal edib, yəni proqram tərtib edib və bizə təqdim ediblər. Bu günlərdə, yəni sağ olsunlar, texniki dəstəklərini də göstərdilər. Hər hansı bir sıxıntı olanda həmən yanımızdadırlar. Bu qədər uşaqlar. Siz də sağ olun, minnətdaram. Sizi belə çoxunuzu tanımıram. Yəni, yəni ki, mənə tanıyırsınız. Yolda zadda görsəz, salam zadda verin. Yəni, mən də sizi tanıyım. İnşallah. Oldu, gözəl qardaşlar. Sizə uğurlar arzulayıram. Çox sağ olun, minnətdarıq. Buyurun. İnşallah gələn 6-cı... Sağ olun, mənim, çox sağ olun. Demək, gələn həftənin 6-cı günü yenə eyni vaxtda görüşmək ümidi ilə yeni layihəmizdə indi mövzunu yazacağım, çalışacağım. Hər gün yeni bir şey keçək. Görək bir ay ərzində biz nə öyrənə bilirik. Oldu uşaqlar, minnətdaram, təşəkkür edirəm. Vaxtınızı dəyərli sağ olun, mən çox sağ olun. Dəyərli vaxtınız. Sağ olun, müəllim, çox təşəkkür edirəm. İnşallah görüşərik. Oldu müəllim. YouTube-u qoymayı yazın çıxmasınlar bir tamam, oldu, oldu, oldu qardaş. Allah razı olsun, gecən seyirəm. Gecən seyirəm.